Texnologiyanın sürətlə inkişaf etdiyi dövrdə yaşayırıq. Uşaqdan tutmuş həkiminə qədər bütün ziyalıların əlində idi. Demək olar ki, yeni nəsil mobil telefonlar görmək olar. Düzdür, kimsə bu yeniliklərdən xoş olmayan məqsədlər üçün istifadə edə bilər. Amma telefonlardan, texnologiyanın inkişafından istifadə edib yeni uğurlara imza atanlar da az deyil. Bugün texnologiya aləmində nələr baş verib bilmək istəyirsinizsə, bizi izləyin. Sabahınız xeyir, Texnosəhər efirdədir. 19 yaşlı mütəxəssis David Colombo'dan danışacağım. Belə ki, o 25 ədəd Tesla elektromobilinə uzaqdan idarəni tətbiq edə bilib. İnformasiya təhlükəsizliyi üzrə 19 yaşlı mütəxəssis David Colombo bildirib ki, o 13 ölkədən Tesla'nın ümumilikdə 25 elektromobil üzərində uzaqdan idarəni əldə edə bilib. Bu barədə məlumatı o öz Twitter hesabında paylaşıb. Colombo bildirib ki, Tesla elektromobilləri üzərində uzaqdan idarəni əldə etmək üçün o Tesla infrastrukturundakı hansısa boşluqdan istifadə etməyib. Bunun yerinə sadəcə olaraq elektromobillərin sahiblərinin istifadə etdikləri xüsusi tətbiqdən yararlanıb. Onun sözlərinə əsasən sözü gedən tətbiqin bir sıra mənfi tərəfləri mövcuddur. Bunun nəticəsində Colombo 13 ölkədən Tesla'nın ümumilikdə 25 elektromobil üzərində idarəni əldə edib. Elektromobillər üzərində uzaqdan idarənin əldə edilməsinə baxmayaraq, Colombo onları hərəkət etdirə bilmir. Lakin bununla belə o, elektromobillərin qapılarını aça, şüşələrini aşağı indirə, yerləşdikləri yer barəsində məlumat əldə edə bilir. Məlumata əsasən ixtiraçıya Tesla dəstək xidməti göstərib. Hal-hazırda şirkət sözü gedən məsələlərin qiymətləndirilməsi üzərində çalışır. Bu cür üsulu ilə elektromobilləri uzaqdan hərəkət etdirmək mümkün olmasa da, dələduzlar onun vasitəsilə elektromobillərin uğurluğunu reallaşdıra bilərlər. Əksəriyyətimiz mobil telefonlarda təhlükəsizlik baxımından şifrələrdən istifadə edirik. Çoxumuz da daha etibarlı hesab etdiyimiz üçün barmaq izi şifrəsinə üstünlük veririk yəqin ki. Amma yanılırıq dostlar, çünki araşdırılıb və məlum olub ki, hərflərdən və rəqəmlərdən istifadə olunan şifrələr daha etibarlıdır. Kiber təhlükəsizlik sayəsində fəaliyyət göstərən Kraken Security Labs şirkəti müasir cihazların demək olar ki, hamısında istifadə olunan barmaq izi skanı texnologiyalarının zəif nöqtələri barəsində hesabatı təqdim edib. Barmaq izi skanı texnologiyası adi şriflərə rahat alternativ olsa da, o etibarlıq məsələsində uduzur. Şirkətin mütəxəssisləri bildiriblər ki, barmaq izi skanı sistemlərinin əsas mənfi özəlliyi ondan ibarətdir ki, barmaq izini rahatlıqla əldə etmək olar. Belə ki, istifadəçinin toxunduğu demək olar ki, istənilən yerdən onun barmaq izini əldə etmək mümkündür. Əsasən də bura cihazın ekranı daxildir. Misal olaraq, mütəxəssislər notebook ekranından barmaq izinin fotosunu çəkməklə onu necə əldə etməyin yolunu sərgiləyiblər. Çəkilmiş fotonu fotoredaktorda detallı şəkildə redaktə edəndən sonra barmaq izinin keyfiyyətli təsvirini əldə etmək olar. Əldə edilmiş təsviri daha sonra lazerli printer vasitəsilə asetat kağız üzərində çap etmək lazımdır. Bu halda kağız üzərində 3 ölçülü strukturlar yaranacaq. Daha sonra isə barmaq izinin əks olunduğu kağızın üzərində ağac kleyini vurmaq lazımdır. Ağac kleyi öz növbəsində quruyandan sonra barmaq izinin formasını təkrarlayacaq. Beləliklə, barmaq izi skanı texnologiyasından yan keçmək üçün nəzərdə tutulmuş hazırdır. Təqdim edilmiş videoda görmək olar ki, mütəxəssislər bu üsulla notebookları, planşetləri və digər cihazları blokdan çıxara bilirlər. Mütəxəssislər barmaq izi skanı texnologiyasını yalnız əlavə təhlükəsizlik tədbiri kimi istifadə etməyi məsləhət görürlər. Onların fikrinə əsasən, gəliz şifrələrdən istifadə daha təhlükəsiz hesab olunur.